Əziz dostlar, şəhidlərimizin xatirəsini bir dəqiqəlik sükutla yad edək. Şabran rayonunun Surra kəndində vətən müharibəsində şəhid olan Ağayev Əmrağa Mahiroğlunun xatirəsinə bulaq kompleksi inşa edilib. Şəhidin təhsil aldığı məktəbin qarşısında tikilən abidənin bugün açılışı oldu. Açılış mərasimində rayon icra hakimiyyətinin nümayəndələri, kənd sakinləri və şəhidin ailə üzvləri iştirak etdi. Çıxış edənlər 44 günlük vətən müharibəsində ordumuzun qazandığı tarixi qələbədən, Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə qəhrəman hərbiçilərimizin qanı, canı bahasına torpaqlarımızın azad edilməsindən söz açdılar. Vurğulandı ki, vətən uğrunda şəhid olan qəhrəmanlar hər zaman xalqımızın qəlbində yaşayacaq. Mərasimdə məktəblilər şəhidlərə həsr edilən şeirlər səsləndirdi. Sonda bulaq kompleksinin açılışı oldu və abidə önünə tər güllər düzüldü. Qeyd edək ki, 19 yaşlı Əmrağa Ağayev vətən müharibəsi başlayan zaman həqiqi hərbi xidmətdə olub. İlk gündən savaşa qatılan gənc qəhrəman Füzuli uğrunda gedən döyüşdə şəhadətə yüksəlib. Hamımız, bütün şəhid valideynləri fəxr eləməliyik ki, bizim övladlarımız vətən yolunda, öz xalqının yolunda şəhid olurlar. Oyla biz fəxr edirik. Biz oyla təsəlli tapırıq. Burada mənim evladım buradan, bax bu həmin bulağın yerindən son zəngin səsi gəlib. Həmin yerdə də belə qərara gəldik ki, bulaq tikək o evladım üçün. Canını vətənə fəda edən qəhrəmanla bugün təkcə yaxınları deyil, onu tanıyan hər kəs qürur duyur. Əmrağa çox çalışqan, çox mehriban, çox vətənpərvər bir şagird idi. O, məktəbimizdə keçirilən bütün tədbirlərin vətənpərvərlik mövzularını Əmrağa aparırdı. Yəni, Əmrağa bütün vətənpərvərlik mövzularında o çıxış, o iştirak edirdi. Və öz vətənpərvərliyini bir daha 44 günlük müharibədə Füzuli rayonunun azad olunmasında göstərdi və qəhrəmancasına şəhid oldu. Biz Əmrağa bizim qurur mənbəyimizdir. Yəni, bizim şəhidlər, bütün şəhidlər, istər 1-ci Qarabağ müharibəsində, istəyir 2-ci Qarabağ müharibəsində şəhid olmuş bütün şəhidlərimizə Allahdan rəhmət dilirik. Onlar bizim qürurumuzdur, and yerimizdir. Qeyd edək ki, ölümündən sonra şəhid Əmrağa Ağayev 4 medalla Füzuli və Xocavəndin azad edilməsinə görə, eləcə də cəsur döyüşçü və vətən uğrunda medalları ilə təltif edilib. Əmrağa Ağayev Şavran şəhər şəhidlər xiyabanında dəfn edilib.